əlinə dəydiyi epizod, topun əlinə dəydiyi epizod. Mən bu epizoda dəfələrlə baxdım. Bu rakursdan yox, amma indi orada fərqli rakurslar. Bax, bu rakursdan açıq-aşkar görünəcək ki, penaltidir. Çünki bax, yenə də bax, əl açılır, əl təbii vəziyyətdə deyil. Və Vüqarın sağ əlinə dəyir top. Yəni, əlin belə qoyur, bədəni genişləndirir, topun qarşısını kəsir. Bəli, kifayət eləyir. Penaltidir, bu hakim verilmək. Sən bu necədir? Yəni, Rauf Cabbarov idi, getdi, monitora baxdı, sonradan qayıtdı və davam işarəsi verdi. Bax, mən ötən verilişdə dedim, Sumqayıtın adının daim hakimlərlə hallanmasının və belə bir görüntü yaradılmasının ki, Sumqayıt buralara hakimlərin köməyinə gəlib, mən tərəfdarı deyiləm. Çünki burada istəyir Samir Abbasovun, istəyir futbolçuların böyük bir əziyyəti var. Və sən dediyin kimi, heyətə də baxanda belə bir geniş heyətə malik deyirlər, o qədər də güclü futbolçuları yoxdur. Amma buna rəğmən buralara qədər, bu yerlərə qədər gəliblər. Bunu mən bir tərəfdən deyirəm. Amma o bir tərəfdən, indi həmişə deyirəm, yəni, biz birini deyəndə o birisini də deməliyik. Həqiqətən hakim kömək elədi. Yəni, bu 100% penaltidir. Bəli, mən istəmirəm ki, Sumqayıtın adı daim hakimlərin hallansın, amma burada demək lazım idi ki, hakimlər kömək edir. Amma Qarabağın məğlubiyyətində sırf bu epizodla da dəyərləndirmə tərəfdarı deyiləm. Çünki hələ bilmək olmaz ki, penaltini futbolçu qolla çevirəcək, çevirməyəcək. Yəni, bir-birinə qatmayaq da, yəni, faktarı deyək. Yenə deyirəm, məndən kimsə sorsa ki, Sumqayıt bu yerlərdə olmaq haqq eləyir, haqq eləyir. 100% haqq eləyir. Oynadıqları futbolla, məşçişi ilə, yanaşma ilə, nə bilim, lap olsun o seleksiya işi ilə və s. Amma buna rəğmən, qardaş, penaltini verməyə lazımdır. Heç nəyə baxmaq lazım deyil ki, ay, Sumqayıt zəif heyətdən buralar gəlib. Çünki burada bir neçə komanda mübarizə aparır. Və belə yerdə, məsələn, necə Rauf Cabbarov gedib, var onu çağırır, monitora baxıb gəlib deyə bilər ki, penalti yoxdur. Ciddi problemlər var. Rauf Cabbarovun özü ilə bağlı da bu mövsüm bilirik ki, xeyli sayda narazılıqlar var. Ümumiyyətlə, hakimlik mövzusunda biz o qədər quyunun dibinə varmışıq ki, burada bu problemlərdən çıxış yolunu tapmaq lazımdır. Və təəssüf ki, indi AFFA-nın yeni rəhbərliyi gəlib, bilirik ki, dəyişikliklər eləyəcəklər, amma onlar da biraz daha çox belə xəyali məsələlərdən danışırlar. Nə, şöbə yaradaq, elçinusu bu qoyaq, belə eləyək. Yenə gedək xarici bir koordinator gətirək, nə mühakimlə komitəsinin sədri gətirək. Bilmirəm, amma dəyişmək lazımdır. Çünki biz görürük ki, il bə il hakimlik geriyə doğru gedir. Və burada bir sən Qarabağın haqqı yilmədi. Yenə deyirəm, Qarabağ üçün itiriləsi bir şey yoxdur. Burada o Avrokuboklar üçün mübarizə aparan digər komandaların haqqı yeyildi. Yəni, adını düzgün qoymalıyıq.